Dünyada hər il dollar milyarderlərinin sayı artmaqdadır. Bunlardan bir çoxları təbii ki, qanunsuz yollarla qazanılır. Narkotik maddələr, silah qaçaqçılığı, antik əşyaların oğurlanması. Bunlar qanunsuz ticarətin ən məşhur nümunələridir. Və bu qanunsuz ticarətlə dünyada illik milyardlarla dollar qazanırlar. Bəs yaxşı, qara bazar bizə daha hansı ticarətləri təklif edir? Gəlin, birgə araşdıraq. Bu sözün qorxunc və Hollywood sayağı səslənməsinə baxmayaraq, belə məhsulun qara bazarda öz yeri var. Hamıya məlumdur ki, insanın normal yaşaması üçün yalnız bir böyrəyə ehtiyacı var. Kasıblar məhz bundan istifadə edirlər və məlum olub ki, onların içində Filippinli, Hindli və Pakistanlılar üstünlük təşkil edir. Məhz bu ölkələrin sakinləri öz böyrəklərini sizə cəmi 5000 dollara satmağa razıdırlar. Çoxdur. Bəs tibb müəssisələrində transplantasiya üçün bu orqanın qiymətinin 200 min dollar olduğunu bilsəniz, nə deyərsiniz? Çində isə orqan mafiyası daha fərqli yollara əl atırlar. Lakin orqan sahibləri heç vaxt sağ qalmırlar. Çünki onlar ölüm hökmünə məhkum edilmiş insanlardır. Hər il Çində təxminən 4500 məhkum edam edilir. Ekspertlər iddia edir ki, bu edamlar məhz orqanların toplanması məqsədi ilə həyata keçirilir. Bir müddət əvvəl mətbuatın gündəmində bir mövzu vardı. Daxili orqanlarını satışa çıxaranlar. Bununla bağlı elanlarla maraqlandıqda ortaya dəhşətli faktlar çıxırdı. Kimi borclarını ödəmək, kimi övladının xəstəliyini müalicə etdirmək, kimi də dolanışığını təmin etmək üçün öz daxili orqanlarını satışa çıxarır. Bir sözlə, sosial vəziyyəti həddən artıq ağır olanlar üçün daxili orqanlar sözün əsl mənasında gəlir mənbəyidir. Bu məqsədlə, daxili orqanlarını satmaq istəyənlərin sayı təsəvvür ediləndən daha çoxdur. Məhz elə bu səbəbdəndir ki, orqan ticarəti ilə məşğul olanlar ən çox kasıb və əhalinin çox olduğu ölkələrə üz tutur. Artıq bir sıra ölkələrdə, hətta Azərbaycanda da orqan mafiyası dərin kök atıb. Hər il bu sahədə gəlir milyonlarla ölçülür. Qeyri-rəsmi məlumatlara görə, Azərbaycanda böyrəyin qiyməti 15-20 min dollardır. Qaraciyər bir qədər baha, təxminən 20-30 min dollara alınır. Maraqlıdır ki, indiyədək ürək alqı satqısı ilə bağlı hər hansı bir məlumata rast gəlinməyib. Amma fakt odur ki, ən bahalı orqan məhz ürəkdir. Azərbaycanda çox ucuz alınan daxili orqanlar xaricdə qat-qat baha qiymətə satılır. Hətta Ukrayna hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat nəticəsində aydın olub ki, İsraildə çox varlı orqan köçürüləcək şəxslər qara bazardan orqan almaq üçün 100-200 min dollar pul xərcləyirlər. Bir çox süni mayalandırma tibb mərkəzləri sizə diqqətlə seçilmiş və sağlam sperma təklif edəcəklər. O, ucuz deyil, lakin sağlam və genetik cəhətdən düzgün formalaşmış uşağın dünyaya gəlməsini tamamilə rahat şəkildə gözləyə bilərsiniz. Bundan əlavə, sperma sahibinin failinə baxdıqda gələcək uşağınızın hansı dizgilər və quruluşa malik olacağını proqnozlaşdıra bilərsiniz. Bütün bunlar qanunidir. Amma fırıldaqçılar yerlərində oturmurlar və spermalarını internet vasitəsilə satırlar. O kifayət qədər ucuzdur, lakin təbii ki, risk yüksəkdir. Onlar bunu necə edir? Hər şey çox sadədir. Tanışlıq saytı və ya sosial şəbəkələr maskası altında belə sperma bazarları gizlənir. Məsələn, bir neçə Britaniyalı kişi 800 qadına spermalarını sataraq bir neçə il ərzində 250 min funtdan çox pul qazanıblar. Bu çox nüfuzlu ticarət növüdür. Bəlkə də inanmayacaqsınız, lakin Braziliyada sözün həqiqi mənasında insan övladı yetişdirən qanunsuz ferma mövcuddur. Maraqlıdır ki,
bu körpələrin əcdadları almaniyalı immiqrantlardır. Görünür, ari irqini hələ də dirçəltmək arzusundadırlar. Onların hamısı bir-birinə bənzəyir. Sarı saçlı, mavi gözlü və açıq dərilidirlər. Belə körpələri qara bazarda övladlığa uşaq götürmək istəyənlərə satırlar. Bu səbəbdən xarici görünüş baxımından xarakterik xüsusiyyətlərə malik rus uşaqları da yüksək qiymətləndirilir. Artıq başa düşdüyünüz kimi, slavyan genomu xarici alıcılar arasında çox qiymətlidir. Lakin rus uşaqları xarici görünüş baxımından maraqlıdırlarsa, Çinin mövqeyi heç anlaşılmır. Onlar yalnız qız uşaqlarını satırlar. Çünki Çində qızların sayı oğlanların sayından çoxdur. Onların satılmasına göz yumurlar. Çünki çox sayda qıza mədəni və siyasi səbəblərə görə ehtiyac yoxdur. Hesablamalara görə cinayətkar təşkilatlar bu ticarətdən təxminən 32 milyard dollar gəlir əldə edirlər.